Bakı şəhər Nərimanov rayon polis idarəsi 17-ci polis bölməsi əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində paytaxt ərazisində silsilə oğurluqlar edən əvvəllər məhkum olunan Ziyad Bağauddinov saxlanılıb. Araşdırma zamanı məlum olub ki, o 4 mənzildən pul və qızıl zinət əşyaları, mobil telefon, velosiped, 2 avtomobildən isə akkumulyator oğurlayıb. Qeyd edilən faktlarla bağlı Nərimanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Evlərdən qızıl pul götürmüşəm. Qızıl üzüyü olub, sep olub, pul olub. Belə şeylər götürüb çıxmışam. Oğurladığım qızılları zərgərə satmışam.